Müəllimlər üçün Excel təlimlərimizə daxil olan növbəti video dərsin çəkilişi ilə qarşınızdayıq. Bunun əvvəlki videolarda nə etmişdik? Qısaca yada salağ. İlk öncə şagird məlumatlarının qəbulu üçün formullar hazırlamışdıq. Orda məlumatları daxil edib, qəbul edib, daha doğrusu siniflər üzrə bölmüşdük və son olaraq da həmin şagirdlər üçün WhatsApp qrupu yaratmaq üçün Excel cədvəlini kontakt faylına çevirib telefona atıb ordan WhatsApp qruplarımızı və ya ümumi bir WhatsApp qrupumuzu formalaşdırmışıq. Bunlar ötən dərs etdik. Və bu gün isə bizim əsas məqsədimiz müəllimlərin özləri üçün dərs cədvəlləri yaratmaqlarıdır və təbii ki, bunun ardınca biz məktəb dərs cədvəli də yaradacağıq, hansı ki bu sinif rəhbərləri və zauçlar üçün vacibdir. Bu mövzuda isə müəllimlər özlərinə dərs cədvəllərinə yarda bilərlər, bunun haqqında danışaq. İlk öncə gəlin başlayaq bir ağ verək götürək və tam olaraq nəyi hədəflədiyimizi bu ağ verəyin içərisində göstərək. Hər bir müəllimin bir dərs cədvəli olur və hamınız bilirsiniz ki, həftəmiz 7 gündən ibarətdir. Yəni you have burada belə deyək də gün 1, gün 2, indi mən təxmin çəkirəm, gün 3, gün 4, gün 5, gün 6 və bu da gün 7. Bu bir həftədir. Və burada həmçinin hər bir həftənin gününə uyğun olaraq sizin dərs saatlarınız var. Məsələn bu sizin 1-ci dərs saatınızdır, bu sizin 2-ci dərs saatınızdır, bu sizin 3-cü dərs saatınızdır. Burada 4-cü dərs saatı, burada 5-ci dərs saatı, bu şəkildə bir qədər bunu yerində işəyik. Və 6-cı dərs saatı, indi bilmirəm, məsələn bəzi məktəblərdə 8 dərs saatı da olur. Məsələn biz indi 7-y ilə gedəcəyik. 7-ci dərs saatıdır. Və normalda burada günümüzün müəyyən bir pauzası olur və pa pauzadan sonra da başlayır digər işlərimiz, məsəl üçün məşğulluqlarımız varsa onlar, və sair və sairə belə şeylər olur. İndi bu cədvəlin qurulmasında məqsəd nədir? Siz həftənin hər hansı bir günü, hansı saatda nə iş görəcəyinizi rahatlıqla öncədən biləsiz. Yəni bir, bir növ bu sizin həftənizin planlaşdırılması üçün bir alətdir. Bu necə baş verir? Əgər biz bunun özünə belə ümumiyyətlə bir cədvəl kimi baxırıqsa, bu zaman bu cədvəlin burada verilən sətirləri və sütunları formalaşır. O zaman bu sətir və sütunların görüşdüyü yerlərdə də, məsəl üçün bu xanada, bax bu xanada məsəl üçün bizim olur fəaliyyətimiz. Yəni ki, biz bilirik ki, artıq hansı həftənin hansı günü, yəni məsəl üçün 3-cü gün 5-in saatda dərsimiz hansı sinifədir. Yəni normalda bunu müəllimlər kağıza da yazırlar əllə. Sadəcə indi biz Excel təlimi öyrəndiyimiz üçün düşündüm ki, bu cür səviyyəli bir aləti sizdə yaradıb istifadə eləyə bilməlisiz. Yəni tam olaraq məqsədimiz budur. Bunun avantajları da var. Məsəl üçün əgər qoşa dərs saatlarınız varsa, bunu burada çox rahat göstərmək olur. Yəni xanaları birləşdirməklə və ya əgər sizin, e, məsəl üçün, bələdiyyədə eyni siniflərə nə vaxt dərsiniz olduğunu görmək istəyirsinizsə, onları öncədən rəngləyə bilərsiniz və s. yəni bütün bu imkanlar var. Burada işimizi bitirdiyimizə görə biz artıq Excelimizi açaq və başlayaq bu prosesi necə yerinə yetirəcəyimizə baxmağa. Excel proqramına daxil oluruq və bizim burada ötən dəfədən yaratdığımız bir eee summativ eee bir dəqiqə bizimki harda idi? Burdaydı 2024-cü tədris ili deyilən bir Excel faylımız var idi. Bu fayl üzərində işləyirik, yaddınızdadırsa. Burada mən yeni bir səhifə yaradacam. Burdan plus işarəsini qoydum və bu səhifənin adına qoyacam dərs cədvəli. Rename deyim. Məsəl üçün cədvəl yazım. Yazaq buradan. Rusca yedir. Hıh. -hı. Cədvəl və artıq bu mənim dərslə cədvəlimdir. Bunun yerini dəyişmək çox rahatdır. Belə tutub çəkə bilərsiz. Məsələn, mən bunu 1-ci hissəyə qoyuram. Bu olur mənim dərslə cədvəlim. İndi məntiqlə bayaqki şəkildə dönüb baxsam, görərəm ki, mənə 1 2 3 4 5 6 7 dənə həftə günü üçün və bir dənə də e, saatları yazmaq üçün 8 dənə kolon lazımdır. O zaman burada 8 kolon A, B, C bu 3 kolon DEF 6 kolon və H kolonuna qədər bu şəkildə bir kolon olur və bu kolonların ölçülərini böyüdürük. Baxın görürsünüzmü nə etdim? Fikir verirsinizmi? Bir də bu hərəkəti göstərmək istəyirəm. Mən bunların hər birini tək-tək böyütmək yerinə bir yerdə seçib, sonra bir qədər bu tərəfə çəkdim və bu şəkildə hamısı böyüdü. Burada diqqətli olmaq lazımdır, çünki hər biri eyni qədər böyüyəndə əməli başda böyük bir e, genişlənmə yaşana bilər. Mən hər birini bir xana e, genişliyində böyüdürəm və Bu düşünürəm ki, kifayət eləyəcək. İndi isə bura gəlirik. Burada isə bizim bilməli olduğumuz bəzi məsələlər var. Burada ilk öncə gəlin nəyə nəzər alaq. Baxın bu forma ona görə bizə lazımdır. 1-ci e, sətirdə həftənin günlərinin adı yazılacaq, bu bir sətir. Onun ardından əgər bir neçə məktəbdə işləyirsizsə, hansı məktəbdəki iş saatınız olduğunu göstərəcək bu 2-ci sətir. Onun ardından 8 dənə misajın 7 dənə dərs saatınız da o gəlir. 7 biz 8 götürək + 2, bu da 10 dənə sətir eləyir və 10-cu sətirdən sonrakı bir sətir boş qoyuruq, 11 sətir. Gün ortadan sonra da bir 4 dənə iş yerləşdirsək, 11-incisə 4 gəlir, bu da eləyir 15-dəndi burada sətir eləyir. O zaman mən 1-dən 15-ə qədər bu şəkildə seçirəm. Bayaqki qayda ilə yenə də bura gəlirəm. Bunları bir balaca 2 xana boyunca genişləndirirəm. Görürəm çox genişlənir. Bu zaman genişlənməni 1 xana boyunca eləyirəm və bu şəkildə mənim cədvəlimin ilkin forması artıq hazırdır. Təbii ki, burada birləşənlər olacaq, əlavə olunmalar olacaq, amma bu problem deyil. Məsələn, əgər mən bura insert eləyirəmsə, insert olunan ə belə deyək də kolon kolon qaydalarına uyur, amma sətir qaydalarına uymur. Ona görə də siz ə, çalışmalısınız ki, burada öncədən özünüz artıq sətir saxlayasınız. Yəni ki, məsəl üçün 15 dənə sətir üçün etdik bunu, Ctrl Z vuraq. Mən bunu istəyirəm ki, məsəl üçün 17 sətir üçün edeyim və ya 16 sətir üçün edeyim ki, sonra mənə lazım olmayanda bunları gözdən çıxara bilim. Və bu şəkildə bunu etdik və hazırdır. İlk öncə biz dediyimiz kimi burada həftənin günləri olacaq. Günləri yerləşdirək. Burada da çox sadə bir şey edirik. Deyirik ki, məsəl günlərlə yazmaq istəyirsinizsə günlərin adlarını daha doğrusu yazmaq istəyirsinizsə bu da mümkündür. Amma ilk öncə rahat yaza bilək deyə gəlin bir şey daha eləyək, sonra yazma prosesinə başlayaq. Bütün cədvəl arazimizi seçək. Yəni məsəl üçün bizim cədvəl arazimiz bura qədərdir. Ondan sonra format tiplərindən bir qalınlaşdırma aparaq. Ondan sonra şrift tipi olaraq bütün cədvəlin xanalarına 16 şrifti tətbiq eləyək. Bütün cədvəlin xanalarını ortada yazdıraq və yazıları ortaya keçirdək və kalibri əgər pis deyilsə kalibri götürüb məsəl üçün başqa dəşirif tipi seçə bilərsiniz. Kalibri pis deyil, çünki kalibri bizim şriftlərdə dəstəkləyir. Və salam. İndi mən hər hansı bir xanıya qoyub yazmağa başlayanda orada çox səliqəli şəkildə yaza bilərəm. Həftənin günləri demişdik. Məsəl üçün mən burada yazacağam ki, gün 1, yəni həftənin birinci günü və bura yazacağam ki, gün ə, deməli 2 və indi gün 1-nə gün 2-ni bir yerdə tuturan bilmə, indi bu hərflərlə işləyirmi ya yox bu şəkildə eləyirəm. Fikir verirsinizmi? Gün 1, gün 2, gün 3, gün 4, gün 5, gün 6 və gün 7. Hamısı gəldi, çıxdı. Və indi gün 7-yə gəlirik. Bu gün 7 bizim üçün nədir? Bazardır. Ona görə bunu seçib yerinə yazırıq. Öyrənmək istəyirəm. E, bura yazırıq deməli. Bazar, e, bu şəkildə. Bu oldu bazar. Gün 6 isə bizim üçün nədir? Şənbədir. Bunu da qeyd eləyirik ki, bu bizim olur şənbə günümüz. Şənbə bazarı dəmeyənləşdirəndən sonra indi bunları qeyd eləyirik. Yazırıq ki, məsəl üçün saat 1, saat 1 ya da ki, məsəl üçün biz belə yaza bilərik. 1-ci ə ə deməli 1-ci saat cin yazmadık. Belə bir şey qoyaq. 1-ci saat belə və burada bunu kopyalayaq. C Deməli V bunu bura kopyaladıq, bu biri elədik. Deməli 2 görə eyni şeyi bura tətbiq edə bilərikmi? İkisini bir yerdə seçirik. Ondan sonra küncünə gəlirik və çəkirik bunu aparırıq bura qədər. 10-cu saat çox oldu. Biz biraz 1 2, deməli 3 4 5 6 7 8 və belə 8-ci saat deyə də e, böldük. Və günlərimizi və saatlarımızı böləndən sonra demişdik ki, burada 1 e, fasilə e, olur. Məsəl üçün buna gəlin sadə şəkildə yazaq ki, evə dönüş ə deməli dönüş, yəni bu bilək qozuym evə dönüşümüzdür. Ondan sonra evdə də təbii ki, məşqəllərimiz varsa, onların da saatları olur. Məsəl üçün normalda bir adam evə arıcə saat 4-dən tez gəlib çata bilmir. O zaman burada da yazırsınız ki, 16, deməli 00-dan, məsəl üçün 10 22 götürək də 18:00-a qədər nəsə bir işiniz varsa, onu yazırsınız və burada 18:00-dan Təbii ki, bunları özünüz dəyişdirə bilərsiniz. E, deməli 18:00-dan 20:00-a qədər hər hansı bir görüşkə işiniz varsa onu yazsınız və 20-dən sonra genəldə işimiz olmur, amma bəzən məşğul insanlar var ki, 20-dən sonra da onların işi ola bilər. O zaman mən 20-dən 22-yə qədər də yaza bilərəm bunu. Bu şəkildə 22:00. Bunları da yazdıq. Və evə dönüş də hazır, bu da hazır. Burcada bizim bir dənə əlavə ə sətrimiz qaldı. İndi bundan əlavə qalanlarını, təbii ki, bu 3 dənəsini sağ düyməni vururam və dəl etdirirəm ki, bunlar mənə mane olmasın. Bir dən orada zapas da stunum qalmış oldu. Və günlər və saatlar artıq hazırdır. Dərs cədvəlimiz demək olar ki, qurulub ə, və lakin indi burada bəzi məsələlər var. İndi gəlin onları diqqətinizə çatdıraq. İlk öncə həftənin günləri əla, gün 1, gün 2, gün 4, bunlar əla. Burada iş yerini biz unutduq. Fikir verirsinizmi? Biz demişdik ki, bir dənə də nə olacaq? İş yeri olacaq. Belə problem olanda o zaman nə edirsiniz? Burdan bura qədərini seçirsiniz, Ctrl X, belə bura gəlirsiniz, control v, bunları müvəqqəti olaraq buraya yerləşdirirsiniz. Ondan sonra bunları burdan götürürsüz təzədən. Bu şəkildə control x yenə. Ondan sonra bir sətir aşağıya qoyursuz və control v. Bu zaman birinciyini bizim üçün boşaltdı. Fikir verirsinizmi? Burada da yazarıq ki, məsəl üçün, burada yazaq ki, gün, yəni həftənin günü. Burada da yazaq ki, iş yeri. Bir də burada formatlardan qaşdı. Bu formatlardan qaçmaq məsəsini həll edəyək. Bundanınca həll eləyirik. Bu hücrəni kopyalayıb bura qoyuruq. Bu hücrənin bütün formatları bura adaptasiya olunur. Baxaq görək, bəli. Onsuz ordakı bu hücrəni çəkib bütün bu hissəyə veririk və o hücrə bütün burada formatlamanı həyata keçirir. Burada yazaq ki, iş, deməli yeri. İş yeri də yazdık. Məsələn, burada təsəvvür eləyin ki, müəllimimiz iki məktəbdə işləyir. Hansısa məktəblərdə 1-ci, 2-ci gün bir saylıdır işləyir. Yazaq ki, bir saylı bizə səvrilincə bu 1 2 3-cü günləri bir sayılda işləyir və 4 5-ci günləri isə bu da ə, biraz düzgün gəlmədi. Avtomatik eladı bunları. Burada məsəl üçün bir sayılda işləyir və burada da bu şəkildə bu günlərdə də başqa bir məktəbdə işləyir. Yəni bunları da bu şəkildə əvvəlcədən verdik. Və iş yerimiz burada, günümüz burada, şəmba bazarımızda buradadır. Təbii ki, şəmba bazarda bu adam heç yanda işləmir. Və indi dərs e, cədvəlimizi bir form yasaq. Biraz arxaya çəkərək burdan bu şəkildə hamısını, yəni bütün cədvəl arasını seçək, seçdik. Onun sonra bura gəlirik. Baxın, burada bizim üçün cədvəlin qıraqları haqqında məlumatlar var. Deyir ki, zig outside borders, yəni qalın kənar sərhədlər, bunu seçiriksə cədvəlin kənar sərhədləri bir növ qalınlaşmış olur. İndi gəlin görək necə görünür cədvəlimiz. Bu şəkildə cədvəlimizin qıraqlarını qalınlaşdırmış olduq. Məsələn, mən istərdim ki, bu hissələri də biraz qalın olsun. Eyni şeyi bura tətbiq edirəm. Mesajım bura da qalma mənasını istəyirəmsə, eyni şeyi burada tətbiq eləyirəm. Bunlar hazırdır. Ondan sonra yenə bütün cədvəli seçə bilərəm və burdan deməli all borders deyə bilərəm. Bütün xanlara sərhəd qoyur və təbii ki, mənim əvvəlki sərhədlərim silinir. Mən bunu bir daha təzələməliyəm bu şəkildə. Çünki yeni əmr gələndə təbii ki, köhnə əmirləri silir. Ona görə bu ardıcılığa mən fikir vermədim. Siz fikir verin ki, birinci hansı ardıcılığı eləmək lazımdır. Bu şəkildə etdik və burada günlərimiz, saatlarımız hazırdır. Bu evə dönüş hissəsini gəlin bir balaca nə edək, kiçildək. Çünki bu evə dönüş normalda cədvəlimizi bölən hissədir. Yəni yuxarı və aşağı bölən hissədir və bu hissəni mən rəngləmək də istəyirəm. Bu şəkildə munu seçirəm. Evə dönüşü seçmirik, buranı seçək və bura bir rəng təyin edək, məsəl üçün belə bir qırmızı xəttlə ayrılsınlar ki, yəni bura iş saatımızdır, bura ev saatımızdır. Bunlar belə. Ondan sonra istəyirəm ki, həftənin günləri rənginə görə bir-birinə oxşamasınlar. Yəni mən bilim hansı gün hansı rəngdir. Bunun üçün də iki fərqli ton seçirik. Baxın, burdan hafif bir ton burada veririk və həmin tonu gətirib eyni şəkildə bu sütunların bəzilərinə tətbiq edirik bu şəkildə və bu zaman sütunlarımız da bir-birindən ayrılır. Və təbii ki, bunun aşağıda da özünüz eləyə bilərsiniz səliqə-səhman yaratmaq baxımından. İndi dərs saatlarınızı yerləşdirəndə isə sadəcə olaraq günə və saata baxacaqsınız. Məsəl üçün təsəvvür edirsiniz ki, birinci gün ə, siniflərdə dərs saatlarınız, məsəl üçün deyə 7A-dadır, ondan sonra 8B-yə keçirsiz, ondan sonra 2 saat 11A-da olursuz. 11A-da 2 saat dalbadal. Ondan sonra misal üçün deyək, 9B-yə girirsiniz, ondan sonra gedirsiniz, misal üçün 10A-ya girirsiniz və belə-belə bunları bu şəkildə ə, cədvəlinizə yerləşdirirsiniz. Əgər hər hansı bir sinifin həftədə neçə saat dərs keçdiyi sizi maraqlıdırsa, misal üçün təsəvvür eləyin ki, burada da belə deyək də 8B var yenə və burada 7C var və burada 10B var və burada da 9C var. Burada 11 deməli B var və bura da 10 B-ni yazaq belə. Məsələn siz bilmək istəyirsiniz ki, bu 8-ci sinif üçün əhəmilidir, bu hansı günlərdə buların dərsi var. O zaman həmin xanaları gəlib xanaları başqa bir rəngdən rəngləyə bilərsiniz ki, məsəl üçün seçilsin ki, siz həmin günləri görə bilərsiz ki, o şagirdlərin dəstərin ən asan günləridədir. Və bu şəkildə biz günü və iş yerini təyin edirik və geri qalanın sadəcə dizayn məsələləridir. Məsəl üçün xoşunuza gəlirsə günlə iş yeri hissəsini başqa bir rəngə boya bilərsiniz. Bu artıq ə, sizə qalmış, necə deyirik. Ə, bu şəkildə belə maraqlı rənglərimiz var, tonlar. Onlardan istifadə edə bilərsiniz və ya saatlar hissəsini biraz daha başqacür eləyə bilərsiniz. Məsəl üçün belə saatların formasını dəyişə bilərsiniz. Belə və artıq dizaynınızı bitirib öz iş cədvəlinizi istədiyiniz kimi hazırlaya bilərsiniz. Bir dəndə burdan misal üçün burdan da dəyişək. Burada bəzi şriftlər tanınmır. Şənbə, gün, hə, bu görünür. Və bu şəkildə hazırdır. Şənbə bazar günə nəsə planlarınız varsa, bunları da bura qeyd edə bilərsiniz. Bu çox önəmli bir şey idi. Belə həfif alınacaq bir şey deyil deyə düşünürəm. Niyə? Çünki Bunu bu şəkildə hazırladığınız zaman artıq siz həftənin hansı günü, hansı sinifdə dərsiniz olacağını bilirsiz öncədən və planlaşdırmanızı daha effektiv şəkildə apara bilərsiniz. Bunu təbii ki, çap eləyə bilərsiniz, PDF eləyə bilərsiniz, hətta rəbac istolun bir qırağının sıradan qoya bilərsiniz ki, gözünüzün önündə olsun. Və bu şəkildə məşqəllərinizi də aşağı yerləşdirə bilərsiniz. Məsəl üçün burada məşqələ saatlarınız varsa, onları da buralara saatları dəyişməklə yerləşdirirsiniz ki, bilirsiniz ki, hansı gün hansı saatda sizin hansı fəaliyyətiniz var. Və bucứ burada başqa mənim əlavə etmək istədiyim bir şey yoxdur, çünki əsas məsələləri biz dedik, bitirdik. Təbii ki, bunun içərisini hər kəs özü fərdi olaraq doldurur. Yəni harada nə iş görəcəyini, dizayn məsələlərini də özünüz fərdi olaraq edirsiniz. Yazıların rəngini dəyişməyə soruşa bilərsiniz. Bir də sonda onu da göstərim. Məsəl üçün bu günlərin rəngini dəyişmək istəyirsinizsə, məsəl üçün burada belə rənglər qoya bilərsiniz. Sərf günlərə özəl rənglər və ya məsəl üçün cədvəlin bu border var idi. Bu kənar sərhədləri Məsələn, bu borderin tipini dəyişmək istəsəniz, o zaman baxın, line color var burada. Burada line color-dan həmin o xəttin rəngini birbaşa seçmək olur. Ondan sonra da buradan gəlirsiniz, buradan fikir verin sizə, burada more borders var. Daha çox ə, sərhədlər və buradan sərhəd bölməsinə daxil olub buradan başqa-başqa, məsələn, font, fill, ə, protection ə müxtəlif variantlar var və burdan həm rəngini seçə bilirsiz, həm də ki formasını seçib qoya bilirsiz. Çünki burada başqa-başqa başqa məsələlər var. Buların hamısı haqqında burdan dəyişikliklər aparmaq mümkündür. Yəni axtarırsınızsa bunlar da burdadır. Amma böyük ehtimalla çox lazımımız olmayacaq. Bütün cədvələ nəsə bir əməliyyat aparsınız, unutmayın ki bu cədvəlin bütün elementlərinə aid olunur və bu şəkildə cədvəlimiz hazırdır. Məncə bu qədər kifayətdir. Qalan nəsə problem olsa, dərs zamanı sual verirsiniz, biz də onlara aydınlaşdırarıq. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişlərdə görüşənə gələr deyirəm. Hələlik.